Bu gün Əli Şərbətov Məşədi Dadaş məscidinə imam təyin edilib. Buna jurnalistləri açıqlamasında dini qurumlar deyə Şürə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı deyib. Onun sözlərinə görə məscidə yeni təyinatlar da olacaq. Əli Şərbətovun təqdimatı bu gün olacaq. O cümədən məsciddə qadın dini ayinlərinin icrasına da təyin ediləcək deyə Qurbanlı əlavə edib. Kübarız Qurbanlı Sosial Şəbəkələrdə Məşhedi Dadaş icmasının məsciddən çıxarılması barədə yayılan xəbərlərə də aydınlıq gətirib komitə sədri bu məlumatların yalan olduğunu vurğulayıb. Hazırda icmanın sədri də üzvləri də məsciddədir. İcma vaxtı ilə 11 nəfərlə qeydiyyatdan keçib, indiki qayda ilə isə 50 nəfərlik bir icma heyəti olacaq deyə dini qurumlarla iş üzrə komitənin sədri qeyd edib.